Medianın İnkişafı Agentliyi tərəfindən online, yəni web saytlara və çap mediası subyektlərinə dəstək layihəsi çərçivəsində elan edilən müsabiqənin nəticələri açıqlanıb. Layihə çərçivəsində 39 xəbər saytına və 16 qəzetə maliyyə yardımı ayrılacaq. Maliyyə yardımı ayrılan 39 saytdan 33-ü ictimai-siyasi, 6-sı isə idman məzmunludur. Həmin saytların hər birinə ayda 3000 manat maliyyə yardımı ayrılacaq. Qeyd edək ki, agentlik tərəfindən müəyyən olunan qaydalara əsasən, maliyyə yardımı göstərilən dövr ərzində onlayn media subyektinin müvafiq sayda işçilərinin hər birinin əmək haqqının minimum məbləği 600 manat olmalıdır. Maliyyə yardımının digər hissəsi isə web saytın infrastrukturunun gücləndirilməsi, dil imkanlarının genişləndirilməsi, təhlükəsizliyinin təmin edilməsi və rəqamsal keyfiyyətinin artırılmasına yönəldilməlidir. Azərbaycan dövləti mütəmadi olaraq çap və onlayn mediasına dəstək göstərir və bu proses medianın inkişafı agentliyi tərəfindən həyata keçirilir. Şübhəsiz ki, indiki məqamda çap və onlayn mediasına dəstəyin göstərilməsi ilk növbədə Azərbaycanda söz və fikir azadlığının qorunmasına xidmət edən bir amildir. Bugün nəticələr açıqlananda məlum oldu ki, həmin qaliblər sırasında Manşetas xəbər portalı da var. Qeyd etmək istərdim ki, bugünlər ölkəmizdə mediaya böyük bir diqqət var. Bu da əbəs deyil, çünki ölkə başçısı tərəfindən Azərbaycan mətbuatına böyük diqqət, qayğı göstərilir. Biz Medianın İnkişaf Agentliyinin bu layihəsindən səmərəli istifadə edərək, gələcəkdə daha dolğun, maraqlı layihələr həyata keçirək.